Hər vaxtınız xeyir. Qərbi Azərbaycan xronikasının növbəti buraxılışı efirdədir. Müsahibimiz Yeni Azərbaycan qəzetinin baş redaktoru, aməkdar jurnalist, fəlsəfə doktoru Alqış Həsənoğludur. Hoş gəlmisiniz. Təşəkkür edirəm, dəvətə görə minnətdaram. Alqış mənəm, siz Zəngəzur məhəlləsinin Meğri rayonunun Nüvədi kəndindənsiniz. Strategik əhəmiyyət daşıyan bu yurd yerimizin tarixi, yaranması barədə bizə nə məlumdur? Nüvədi akadem, yaşayış məskəndidir. Sərf azərbaycanlılar, Azərbaycan köçləri yaşayıbdı. Mən ikisi bir araşdırma aparmışam. 7 nüvəci kəndi var. Bizim coğrafiyada. Onlardan ikisi Qubada Nüvədi adında nüvədi 1-ci, nüvədi 2-ci kəndidir. Lənkəran da eyni adda 2 kənd var. Biri vaxtilə İsmailli rayonunda olub, sonra dəyişib adını qoyublar. Nüvədi su biri bizim kəndimiz altı, 7-ci kənddə. Mən bu yaxınlarda bilmişəm, Urmiya da cənub Azərbaycan da Nüvədi kəndi var. Onun əhalisi də dostlar 150 minə yaxın Nüvədi şəhəri var. Bu da o subu tələ ki, Nüvədi adı toponimdən daha çox etnonimdir. Hansısa bir tayfanın, hansısa bir qəbilənin adı ilə bağlı olub və zaman-zaman yer dəyişmə olduğuna görə də o adda da daşınıbdı. Çox təəssüf ki, bəzən bizim dilçilərin Nüvədi adını fas sözü ilə bağlılıqla Təzəkənd adı ilə bağlayırlar. Və mən bunu qəti əleyhinəyəm, çünki bəzən bizim alimlərimiz işin asan tərəfinə meyllənirlər. Çünki bizim mətnədə farsın əlaməti yoxdur, farsın heç birisi yoxdur. Bu da sübut edir ki, Nüvədi kəndi sırf Azərbaycan kəndidir, Azərbaycan türklərinin yaşadığı bir yer olubdur. Mən Nüvədi adında 1800 eee 56-cı illərdə mövcud olan türk sancaqları var. Orda vergi dəftərləri var. Orda nüvədin adını yazmışam. Nüvədi adı ilə eee hər hansı bir məbləğdə vergi ödürdü. Bizim kəndimiz Meğri bölgəsində yerləşir, Meğri rayonunda. Meğri adı da bir Meğri həmişə Mğrı deyirdik. Bu bir ehtimal da var ki, Mğrı qədim türk ə taifələrin məhdududur. Nüvədin tarixi 1929-cu ildə qədər biz Şəngilan rayonuna tabe olmuşuq. Sonra bilisiniz ki, 1929-cu ildə qısa bir müddətə Mirzoyan adlı Erməni Azərbaycan Kommunist Partiyasına rəhbərlik edir. Və həmin dövrdə Nüvədi, Tuğut və bir neçə kənd, yerləşirdi üç kənd Şəngilan rayonunun tərkibindən alınıb verilib meğri rayonuna katılıb, ora indiki o meğri dəhlizi yoxdu, onu uzatmaq məqsədi ilə. Bizim meğri rayonunun ərazisinin 40% bizim kəndə nüvədiyən məxsusdur. O Zəngəzur dəhlizi, Meğri dəhlizi dediyimiz 42 kilometrdir, onun 18 kilometri nüvədin ərazisinə düşür. Yəni Nüvədirs strateji baxımdan o dərəcə əhəmiyyətli bir yer idi ki, Nüvədirs təşəbbürün Azərbaycanın tərkibində olsa bilə olsaydı indi hal-hazırda artıq o həmin Zəngəzur dəhlizi əhəmiyyətini itirmiş olur. Orda bir məsafə qalmır. 18 42 kilometr çıxardanda 24 kilometrlik bir məsafə qalır. Nüvədini 29-cu ildə bu yermə məğlünün tərkibinə qaçıblar, amma o qeydiyyatdan keçməyibdi, yəni hüquqi əsası olmuyubdu. 1969-cu ildə Heydər Əliyevin hakimiyyətinə gəlişinə bir ay qalmış, həmin sənədi Ermənistan parlamenti ratifikasiya edib, qeydiyyatdan keçib Nüvəri, ondan sonra ona qədər hüququ heç bir əsası olmuyubdu. Hüququ əsası olmadan Ermənistan Nüvədi məhrəyə tabe edərlədir, tabe olubdur. Sizin uşaqlıq, yeniyetməlik, gənçlik illəriniz Nüvədə keçibdi. O illəri necə xatırlayırsınız? Bir rus bu belə bir məsəl var da, insanın ağlı kəsəndə yaddaşı ən ya hadisələri belə məşhur dilləndisək, xüsuri kopyəleyib. Mənim yoldaşımın xüsuri kopyələri ilk hadisə ondan ibarət idi. Mən bir otaqda qaçıram, arxadan kimsə qışqırır ki, yıxılacaq. O yay mənim qardaşımdır. O həmin otaqda bizim baba mülkümüzdə kəlli otaq dediyimiz yerdi. Təxminən mən bir 2 yaşım olar. 2 yaşım olar. Yuxu kimi bir yadıma gəlir. Sonra biz o evdən köçük, məktəb, orta məktəbin yanında biz ev tikmişdik. O da yadıma gəlir ki, onda hardasa ilə təxminən bir 2-3 yaşım olar. O bizim binanı tikən usta orada Ə, evimizin divarına iri hərflərlə mənim qardaşımın adını yazdırıb 1970 Səfail. İndi mənim həmin qardaşım rəhmətə gedibdi. Güclü bax bu belə yaddımda qalıbdı. Mənim atam ə, sonra o küçələr bir-bir mənim yaddımda sanki bu dəqiqə el uzatsam o küçələr mən necə yaddımda qalbata. Mənim atam Meğridə rayon partiya komitəsinin ikinci katı işləyirdi. O orada Azərbaycan məktəbi olmadığına görə biz kəttə orta məktəbə gedirdik və hər 5-ci gün gəlirdi və 5-ci gün e, e, rayon mərkəzindən gələndə birinci iş olurdu ki, açam gilə gedirik, əmim gilə gedir. Mənim müəllimim də tutub sıxırdı yadımda. O Şeyda xalanın təndiri deyilən bir yer vardı. Ordan dönürdük. Sonra Muxtar Şirvənin həyəti vardı. Sonra başqa bir təndir var idi. Məşəttüzat tənzili deyilən bir yer vardı ki, klubun qarşısından keçirdik. Sonra ki diyəməmçilər, babamcilər görüşüb qaydır. Və bu küçələr bir-bir mənim hamısı sanki bax bu dəqiqə danışıram, mənim gözümdə canlanır. Bax bu dəqiqə sanki əl atsam o başı da tanıyıram, evi də tanıyıram. Yəni o küçələr mənim hamısı bir-bir yaddımdadır. 1988-ci ilə qədər nüvədi hansı sınaqlardan keçib, Erməni təcavüzünə məruz qaldığı vaxtlarda necə qorunub? Bizim kəndimiz 1905-ci ildə, 18-ci ildə, bir də 1991-ci ildə işgala məruz qalıb. Birinci işğal dövrü mənim babam, rəhmətli babam nəql edirdi 1905-ci ildə Ermənlər tərəfindən işğal olanda cənub Azərbaycanə köçüblər. Bizim kəndin qarşısında yerləşən Misən kəndində, Üçdügün kəndində yerləşiblər. Sonra Ermənlər kəndi tərk edəndən sonra təzədən qayıdıblar vədiya. O zaman bizim bir Bizim qohumlarımız Şəngilən kəndində qalıb, kəndə qayıtmayıblar. 2.18-ci ildə işğal olunubdu. O vaxt Nijde tərəfindən və Andranik tərəfindən onun ıı, quldur dəstələri növbəlin işğal ediblər, yandırıblar. Bizim cəmiat məcbur olub kəndi tərk edib 18-ci ildə yenə Cənub Azərbaycanın ərazinə toyuna üstü tutdular. Sonra qayıdanda bizim qohumların bir qismi qalıb Cəbrayılda qalıb. Və növbəti 3-cü dəfə 1991-ci il avqustun 8-də Ermənlər tərəfindən işğal olundu. Həmin gecə mən o çatdı idi. Biz müvəqqəti olaraq Şəngilanların Vejnəli kəndində yerləşdik. Və bizim mənim o günlərdə çox dəqiq yadımdadır. Qəfildən biz kəndə təcirtməli olduq, kəndi cəmaatı qırğına verməmək üçün. Mənim o da yadımda ki, mən Visionaldə bir 3 gün avtobusda keçələmişəm. O səhnə hər mənim gözümün qabağındadır. Amma bütün bunlara baxmayaraq biz e, nüvədlər, digər Qərbi Azərbaycanlılar kimi ümidlə yaşayırıq. İnanırıq ki, nə vaxtsa o torpaqlara qayıdış olacaq və biz inanırıq ki, nüvədi o vaxt Azərbaycan prezidenti Özum Uloğlu, dərnim Seyidəyev həmişə dediyi kimi nüvədlər dəyanətli cəmaatdır. Sonuncu Azərbaycan Ermənistanı Ermənistan ad dairəsini tərk edən Azərbaycan kəndidir. Və mən ümid edirəm ki, bu dəfə sonuncu yox, Qərbi Azərbaycanə qayıdan birinci kənd olacaq və bu ümidlə də yaşayırıq. Bunun üçün də çox ciddi əsaslar var. 1988-ci il departasiyası başlayanda, Nüvədi kənd sakinləri 1991-ci ilə qədər mübarizə aparıb, dəyanət göstəriblər, yaşayış məntəqələrini tərk etməyiblər. Bu 3 il ərzində ermənlərə qarşı müqavimət necə təşkil olunubdu? E, hansı qabaqlayıcı tədbirlər görülüb? 1988-ci ildə demək olar ki, bütün Ermənistan ərazisindən Azərbaycanlılar hamısı tərk etmişdi, amma nüvədi cemaəti kəndi tərk etmək istəmədilər və tərk etmədilər. O vaxt nüvədi ilə digər ermən kətləri arasındakı münasibətləri tənzimləyən o vaxt dövlət təlkişçilik komitəsinin orduşu var idi. Bir düz nəfərə yaxın rus əskəri vardı. Onlar tənzimlidir münasibəti. Tənzimlidir. Amma həmin zamanda o əskərlərin yeməyi, içməyi, hər şeyinin və cəmaət tənzimliyi idi. Bayaq qeyd etdim ki, 91-ci ildə qəflətən gecə qərar gəldi ki, həmin əskərlər, rus əskirləri E, dəvlət təhsilik komitetinin srovit Sovet İttifaq Komünist Partiyası və Dövlət Təhsilik Komitəsinin e, tərkibində olan bu şəxsləri həmin ordudakı kəndə tərkilədilər və biz də məcbur olub kəndə tərkiləməli olduq. Yəni hər şey qəfildən baş verdi. Sonra məlum oldu ki, bu özü bir qurğudu. Soruşduq ki, niyə kəndə tərkilədirsiz? Dedilər ki, biz yerimizi dəyişirik, sonra qayıdacağıq. Amma onlar kənd bilərəkdən qəfildən gecə yarısı tərk elədilər ki, cəmaət məcbur olub kəndi tərk etmək e, barədə qərar qəbul etmə. Şün və ya da kənd mənim e, öz, deyim, mənim atam bayaq qeyd etdiyim kimi Meyər rayonunda daha güstək, şqas və səbələrləndir, kəndin ağsaqqalları ilə biri idi. Mənim yadıma gəlir, e, kəndi dağıtmaq üçün həmin o rus əsgərlərinin kalitrok e, var idi. Bir cavan leytanant idi. Bir dəfə gəlmişdimsə axşam. Gəlir ki, Həsən müəllim, mənim sizdən bir xahişim var siz kəndin aralığında gəzməyin, küçələrdə gəzməyin. Nə üçün? Digəcə siz kəndin möhtəbər nüfuzlu adamlarından birisiniz. Burada çətdə müəyyən adamlar var, kəndi tərk etmək istəyirlər. Amma siz küçədə gəzəndə sərbəsl görünəndə o getmək istəyən adamlar tərəddüd edirlər, fikirləşirlər ki, Həsən müəllim əgər kəndi tərk etməyibsə, biz niyə tələ şəndi tərk edib gedək? Yəni nüvədinin qalmaşının əsas səbəbçılarından biri kənd ağsaqqalları ilə kənd rəhbərliyi ilə insanlar arasında kəç cəmaati arasındakı mənəvi birlik, mənəvi vəhdətdir və onun hesabına da müvəddələr 3 il dirəniş göstərə bildilər birlik var idi, vəhdət var idi. Kəndin bütün problemləri kənd cəmaati ilə, kəndin rəhbərliyi, ağsaqqallar ilə bir yerdə həll olunurdu. Və təbii ki, Bakıdan, Azərbaycanın başqa yerlərindən o vaxt mətbuatda yazırdılar. Çıxışlar olurdu, qəzetlərdən gəlirdilər. Bu vaxt yadma gəlir Azərbaycan qəzetçiliyi bir sıra mətbuat orqanları gəlmişdi. Televiziyadan bizim Ana Televiziyamız, Azərbaycan Dövlət Televiziyasından gəlmişlər. Yəni verilişlər oldu. Bu özü də bir dəstəy idi. Amma çox təəssüf ki, bu dəstək bir mənəvi dəstəkdən savay, əgər müəyyən hərbi əşkəri dəstək olsaydı, növbəni sona qədər qorumaq mümkün olardı və növbədi bu gün də bizim təbəliyyimizdə ola bilərdi. Çünki Nüvədi həddindən artıq strateji əhəmiyyətli bir yerdi. Nüvədi təbii bir qala idi, dörd tərəfli. Yəni əgər müəyyən imkanlar olsaydı, Nüvədin hardasa 1.500-200-lik heyətlə, əskəri heyətinin əskər Nüvədin sonuna qədər qorumaq mümkündü. Çox təəssüf ki, silahları yığmışdılar. Ə, başqa imkanlar yox idi. Yəni yəni Nüvədin saxlanıb sadəcə olaraq ruh gücşəli idi, mənəvi büzüy idi. Mənəvi də mənəvi birlikləndə, ruh gücşəliyi ilə də bir həddə qədər gəlib çatmaq olur. Və əskəri kömək olmadığından görə, hərbi yardım olmadığından görə 91-ci ilin avqustun 8-də nüvədən vəzini tərk etmək məcburiyyətinə qalıblar. 1991-ci ildə nüvədini tərk edən sakinlər Azərbaycanın hansı ərazilərində məskunlaşıblar? Biz geldik o vaxt bayaq dediyim kimi Zəngilan və rayonlər kəndində qaldıq. Harusa oradan da tərk eləmək istəmirdilər, ümid eləydilər ki, vəziyyət qaydalacaq. Zəngilan çıxanda artıq Zəngilanda təşkil etmək məsuliyyətində qaldılar. Bu həm də o deməkdir ki, mülvlərin taleyində ikiqat fəcəə, ikiqat dramatik məqamlar olubdur. Həm öz dədə-baba yurdlarını, öz kətlərini tərk ediblər. İkinci tərəfə kətləri işğal olunub, ikinci dəfə isə Zəngilanlarından bərabər Erməni işğalına növbəti dəfə tuş gəliblər, Zəngilanı tərk ediblərlər. Bu da təbii ki, Erməni xilətinin, Erməni faşizminin əm barış nümunələrindən biridir. Və sonra başqağa gəldik. Təbii ki, insan bütün çətinliklərə öyrəşir, alışır. Amma görə həyat davam eləyir, amma ümid heç vaq ölmür, onun sonu gəlmir və biz inanırıq ki, nüvədlər keçəkdən müstədəbə vaqurtlarına qayıdacaqlar. Nüvədlərin bu yaşayışı başda məşğullaşıblar. Nüvədlərin çünki o vaxt nüvərin orta məktəbi bu vaxtlarda hər il bir 20-25 nəfər orta məktəb qutarıldı. Demək olar ki, onun, onların onların əşəriyəti 20 nəfərin, 25 nəfərin demək olar ki, 20-dən çox ali məktəblərə qəbul olurdu. Onların çoxu başıda yerləşirdi, məşhurlaşmışdı. Ona görə də növbətlərin böyük əşəriyəti başıda yerləşdilər, məşhurlaşdılar. Amma Azərbaycan başqa və məsələn İsmayillı rayonundan növbətlər var. Xızır rayonundan növbətlər var. Azərbaycan müxtəlif yerlərində vətəni sakinlərinə məşhurlaşublar yaşayırlar ən yəni, xəftədə geniş coğrafi nəhət edir. Tarixi torpaqlarımıza qayıdış uğrunda mübarizənin tamamilə yeni bir mərhələsinə qədəm qoymuşuq. Bu istiqamətdə indiki dövrdə atılan addımları, görülən işləri necə dəyərləndirirsiniz? Keçən il dekabrın 24-də cənab prezident Qərbi Azərbaycan İcmasının binasının açılışına gəldi və orada da çox tarixi bir çıxış elədi dedi ki mən ad günümü adətən 10 taraxlı qələbəlikdə qeyd eləmirəm. Öz ailə üzvlərimlə bir yerdə qeyd eləyirəm. Yoxsa bu gün də həminə puluşmuram. Öz ailə üzvlərimlə bir yerdə ad günüm qeyd eləyirəm. Mən düşünürəm ki 24 dekabr tarixi həm də yeni bir tarixin təvəllüd günü olacaq. Və mən inanıram ki nə vaxtsa cənab prezident həmin binanın açılışına gəlir, deyəcək ki artıq biz missiyamızı aşa vurmuşuq. Bizim işimizi bitirdik. Qərbi Azərbaycan isməsinə indi bu binanı e, cənub Azərbaycandan olan focaşlarımızın ixtiyarına verirəm. Mən o gündə gözləyirəm. Bu bizim dövlətimiz, mən düşünürəm ki, öz qarşına qoyduğu bütün hədəfləri e, yerinə yetirəcək. Çünki bunun üçün çox ciddi əsaslar var. Biz e, dəmir yumruqdan danışıırıq. E, dəmir razıdan danışırıq. Əslində dəmir yumruq elə cənab prezidentin dəmir məntiqinin ifadəsidir. Təbii ki, dəmir yumruq ifadəsi də təsadüfü deyil. 1969-cu ildə lider və hakimiyyətə gələndən sonra e, imperiyanın uçıqı hesab olunan Azərbaycan Heydərəvin dərin şəkası birə dəmir əli ilə ditcəlməyə başlamışdı və dəmir əl, dəmir yumruq, dəmir məntiq və millətin dəmir iradəsi, mən heç şübhəm yoxdur ki, Azərbaycan xalqını öz hədəflərinə çatdıracaq, biz buna inanırıq və bu inam çündə əlimizdən gələni etməyə boşluğu qeyd edirik. Tarixin heç bir dövründə Azərbaycan xalqının milli qardaşı belə canlı, tərəvəttlü olmamışdı və bu da ə, indiki hakimiyyətin cənab prezidenti xüsusi xidmətləri var. Məsələn, İranla bağlı məsələlərin qaldırılması təşəbbür edir. Bunlar hamısı milli yaddaşın tərəvətli, canlı olmasını təmin etmək üçündür. İravan 18-ci ildə verilib. 118-ci ildən cənab prezidentimiz İlham Əliyevin dövrünə qədər İravan çiçəklənməsi heç bir siyasi xadimin dilində səslənməyib. Hətta o 88-90-cı illərdə ən populyar çıxışları elyən, ən populyar mürzləri qavardan adamların dilində İravan kəlməsi eşidilməyibdi. Bu da milli yəqin ki, istənilən fiziki hərəkət milli yaddaşın oyanışından keçir, milli düşüncənin yenilənməsindən keçir. Bütün e, bunlar e, bizə e, deməyə əsas verir ki, mütləq, mütləq o qaydış konsepsiyası reallaşacaq. Bəzən məndən soruşurlar ki, bu nə dərəcədə realdır bizim o qaydışımız? E, Dost-tanış, qohum, əqrabalar və başqaları. Mən deyirəm ki, bu qaydış e, bizim qarşımızda olan o bir hədəflərdən daha reallı. Nəyə görə? Çünki bu torpaqlara qayıtmaq o torpaqlar bizim tarixi yaddaşımızdır. O torpaqlar bizim təhdidə şorulmuşdur və o torpaqlara qayıtmaq bizim təbii hüququmuzdur. Təbii hüquq istənilən konstitusion aktın, istənilən normativ aktın, istənilən qanunun fövqündədir. Və ona görə də mən əminəm ki, əgər bu qayıdış baş verəcəksə, reallaşacaqsa, bu geosiyasi gəlişimdən, geosiyasi yerləşmədən daha çox, həm də bir ilahi ədalətin təsviri kimi kişayışılacaq. Mən buna inanıram. Məsələ məndən soruşsalar ki, ən dəhşətli, ən ağrılı duyğu nədir? Mən həmişə deyirəm ki, ən dəhşətli və ağrılı işgəncəli duyğu olan ibarət ki, ömrün və yaşın elə bilməhləsi kəlir ki, sən doğulduğu yerləri görmək istəyirsən, atanın doğulduğu yeri görmək istəyirsən, atanın qəbrini ziyarət etmək istəyirsən, babanın qəbrinə ziyarət etmək istəyirsən, amma bu mümkün deyil. Çox təəssüf ki, minlərlə qərb azərbaycanlı kimi mənim ata, anam, qardaşım, babam bu işgəncəli dövrün təsiri altında yaşadılar, dünyanı aldı, dəyişdilər. İndi başının Hövsan qəbirsanlığında dəfn olunublar. O torpaqlar bizim təhdid şuurumuzdur. Orda bizim yaddaşımızın çanslı əhaliçimizin tərəvəti qopubdu. Təbii ki, bu torpaqlar yuş sahibinin gözlüyü və böyük əşəriyətin qeyd elədiyi, ətraf elədiyi bir həqiqət var ki, bu Ermənistan adlı ərazidə coğrafiyada o kətlərin böyük əşəriyətində insan yaşamır. Sadəcə olaraq boşaldıblar. Ermənilərin fiziki cəhətdən o kətləri doldurmaq imkanları yoxdu və bizim nüvəli kəndində. Demək olar ki, biz bəzi evləri saxlayıblar. Növədəkiəndə də təxminən 2000-ə yaxın əhalisi yaşayıdı son vaxtlar. Burada hər dostsa 1 qırs 150 erməni yaşaya yaşamaq. Ermənilər onu fiziki cəhətdən onları təmir etmə imkanı yoxdur. Və bu özü də bir daha bir ümüd verir. Ermənilərin nəinki o şərti şəraitləri daxilində yaşadıkları, hətta işğal etdikləri torpaqları da təmin etmək, fiziki baxımdan təmin etmək imkanları yoxdur ona görə də bu qadiş konsepsiyasına mən inanıram. Həm də bilirsiz, indi mənə nə böyük inam verir. Bu problemi elə qoyurlar ki, yəni o problemi qoyuluşu müvəssiləndirmək mümkün deyil. Məsələn, Azərbaycan prezidenti barədə danışanda deyək, "Babamın qəbrinin üstündə mən ürəyimdə bəzi fikirləri səsləndirdim, ürəyimdə bəzi şeylər dedim. Onlar nə vaxtsa dilə gətirəcəyəm." O cümlədə Azərbaycan prezidentinin də öz babasının doğulduğu torpaqları başqa vətəndaşlar kimi görmək, ziyarət etmək haqqı var. Yəni o məsələni ilə problem ilə qoyur ki, onu mübahisələndirmək olmaz, mümkün deyil. Necə ki məsələn cənab prezident İranlı soydaşlarımızdan danışanda deyir ki, biz heç bir ölkənin daxili işinə qarışmırıq, amma keçərlik bundan ibarətdir ki, bizim ordakı soydaşlarımızın ana dili ilə bağlı problemi var, dil Belədir ki, öz e, məişət səviyyəsində ədəbi komponentlər içilir və sıradan çıxmaq təhlükəsi var. Ona görə də biz narahatıq. Yəni cənab prezident təbii ki, ölkənin birnəmləri şəxsiyyətidir, informasiyadan çıxış edir. Dövlətin ali məqamını təmsil edir, ali məqamlardan çıxış edir. Eyni zamanda cənab prezident bu məsələləri bir isticadla qoyur. Məsələləri elə elə qoyur ki, onu mübahisələndirmək mümkün olmur. Bu cümlədən qərb Azərbaycanla bağlı qayğış konsepsiyasında deyir ki, biz ora qaym mütləq qaydayacağıq, amma top tüfənglə yox, sülh yolu ilə qaydayacağıq. Yəni bu cür qayğış konsepsiyasının qarşını hər hansı bir arqumentinə, siyasi iddia ilə müvafiqsiləndirməmiyəm, şündür. Studiyamıza gəldiyinizə görə təşəkkür edirik. Minnətdaram var olun Mevridə, növbədə görüşmək ümidinlə. Xatırladım ki, bugünkü müsahibimiz Yeni Azərbaycan qəzetinin baş redaktoru, əməkdar jurnalist Fəlsəfə doktoru Alqış Həsənoğlu idi. Yolumuz Qərbi Azərbaycanadır.